Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya Rəhimə can İndi Hacı Nohbala qardaşımızdan hörmətli alimimizdən xahiş edirik öz təbrik və təəssüratını bu mövlud münasibəti ilə inşallah biz ilə bölüşsün. Həzrin Nohbalanın simasında bütün öləmə aidinin salamatçılığına salavat işlədik. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Allahumma kulli waliyyikal hujjat ibn al-Hasan al-Mahdi salawatuka alayhi wa ala abaihi fi hadhihi as-sa'ah wa fi kulli as-sa'ah waliyan wa hafizan wa qa'idan wa nasiran wa dalilan wa 'aynan hatta tuskinahu ardaka wa tumtti'ahu fiha tawila. Rahmetke ya Erhamer Rahimin. Allahumma salli ala Muhammed ve ali Muhammed. Salavat Muhammed ve ali Muhammed. Bu günləri kainatın nicatı, gözlərimizin nuru, qəlblərimizin sevinci, zalimlərin rişəsini kəsən, məzlumların ümidi, pənahi İmam-ı Zaman Əccəlallahu Teala əleyhin viladətin qeyd eləyirik. Bu münasibətlə cəmi əzizlərimizə, cəmi bu mövlud mərasimində iştirak edənlərə səmimi qəlbdən təbrik deyirik. Və Allahdan arzumuz budur ki, Allah Teala bizi İmam-ı Zamanın mövluduna topladığı kimi ağa zuhur eləyəndə də ağanın ətrafından ayırmasın inşallah. Möminlərdən xahiş elədilər ki, daha doğrusu əmr elədilər ki, bir gözəl Qazi Təbatəvainin Seyyid Haşimi Həddadla söhbəti vardı. Onu bu viladət günündə təzədən qeyd eləyək. Əllamə Qazi Təbatəvai böyük alimlərdəndir ki, misli görünməyən əsrlərdən əsrlərə yetişməyən alimlərdəndir. Əllamə Qazi Təbatəvai istər irfanda, istər fəlsəfədə, İstər təfsirdə, əxlaqda həqiqətən dahi şəxsiyyətdir. Dahilərin də tərifi yoxdur. Dillər acizdir, dahilər vəsf olunanda. Deyir, bir gün Nəcəfdən gəlir Kərbəlaya ziyarətə, İmam Hüseyn ağanın ziyarətinə gəlir. Və gəlir, axtarır, tapır Seyyid Haşimi Həddadı. Seyyid Haşim Həddad, o da irfan əhli idi, kəramət əhli idi, sirr əhli idi. Sirr əhli idi. Gəlir, tapır Seyyid Haşim Həddadı, soraqlayır. O kimdən ki Seyyid Haşim Həddadı soruşur, təəccüb eləyir. Deyir, ağa, sən hara, Seyyid Haşim Həddad hara, aləmlər sənin görüşüvün intizarını çəkər. Sən gəlmirsən, soraqlayırsan ki, Seyyid Haşimin evi hardadır və yaxud da Seyyid Haşimin məhəlləsi hardadır, iş yerisi hardadır. Ağa deyir ki, Əl-Həddadu məl-Həddad və ma ədrakə məl-Həddad. Həddad da dəmirçi olur. At nalı nallayan olur. Deyir, Həddad, Həddad, siz nə bilirsiniz ki, Həddad kimdir?
müxtəsər ül-kəlam gəlir Seyyid Haşim Həddadla görüşür, deyir ki, Seyyid, mən istəyirəm ki, sən əxlaq və irfan dərslərində iştirak eləyəsən. Qazi də o adamdır ki, cəmi cümlətani 50 illik, 55 illik ki, əxlaqdan, irfandan tədris eləyibdi, 3 yaxud da 4 tələbəsi olub. Tələbə, yəni, ləyaqət yoxdur ona tələbəsiliyə eləməyə. 3 yaxud da 4 tələbəsi olub bu 50-55 illik tədrisdə. Deyir Seyyid Haşim, istəyirəm ki, sən əxlaq və irfan dərslərində iştirak eləyəsən. Seyyid Haşim də məmnuniyyətlə qəbul eləyir və günlərin bir günündə Seyyid Haşim İmam-ı Zaman haqqında Qazi Təbatəbaiyə sual eləyir. Deyir, ağa, bu qədər ki dünyanın məzlumları, bu qədər ki şiələr, zülmə məruz qalanlar, haqqı əlindən alınanlar, bu qədər ki İmam-ı Zamanın zuhurundan ötürü tökülən gözyaşlar, olunan dualar müstəcab olmur ki, İmam-ı Zamanın da duası özü haqqında müstəcab olmur. Nə qədər gör şiələrin haqqı əlindən alınır, nə qədər gör şiələrə zülm olunur, nə qədər yaşlı gözlər, titrək ürəklər, ağlar səslər İmam-ı Zaman Əccəlallahu Teala əleyhi çağırır və üstə gəl İmam-ı Zamanın da özünün özü haqqında duası var daxı. İmam-ı Zaman da bu zülümləri görür, bu işgəncələri görür, bu fəsadları görür. İmam-ı Zaman da özü öz zuhurunun təcili haqqında Allaha dua eləyir, andı verdirir. Aya bizim dualarımız qəbul olmadı, olmadı. İmam-ı Zamanın duası nə üçün qəbul olmur? Məgər İmam-ı Zaman dua eləmir ki, ya pərvərdigar-ı aləm, mənim zuhurum təcil eləginən? Qazi cavab verir. Deyir Seyyid, şübhəsiz İmam-ı Zaman özü öz zuhuru haqqında dua eləyir. Şübhəsiz İmam-ı Zaman məzlumların halın görür və onların fərəc-i aciləti haqqında Allahdan dualar eləyir. Amma bizdə ləyaqət yoxdur ki, İmam-ı Zamanın dualarına amin deyək. O mübarək dualara amin deməyə bizdə ləyaqət yoxdur. Həqiqətdə də İmam-ı Zamanı səsləmək, İmam-ı Zamanı gözləmək, İmam-ı Zamanı çağırmaq, İmam-ı Zamanla həmrəy olmaq insandan çox nihayi dərəcədə, çox kamil dərəcədə, çox ali dərəcədə ədalət istəyir. Və ədalətin də mənbəyi düşüncə ədalətidir, zehniyyədə olan ədalətdir. İnsan nə zaman ki, yəni müntəzir, İmam-ı Zaman gözləyən, nə zaman ki zehniyyəsində, düşüncəsində, təfəkküründə ədalətli oldu, düşüncəsində belə heç kəsə zülm eləmədi, təfəkküründə belə heç kəsin haqqını tapdalamadı, o zaman İmam-ı Zamanın şanlı zuhuru üçün ağanın mübarək duaları ilə həmrəy olur ki, Allahdan istəyək, Allaha an verdirək, öz izzəti, öz cəlalına Allah Teala bizi düşüncədə, təfəkkürdə ədalətli müntəzirlərdən qərar versin inşallah. Və pərvərdigar-ı aləm bizim zehniyyəmizdə, bizim dünya görünüşümüzdə, bizim dini baxışlarımızda, İmam-ı Zaman görən baxışlar, İmam-ı Zaman bilən düşüncələr, İmam-ı Zaman düşünən fikirlər meyarımız olsun inşallah. Və Allahdan istəyək ki, pərvərdigar-ı aləm, zalimlər, istikbar-ı cəhan, nə qədər ki şiəyan Əli ibn Əbi Talibə zülm eləyənlər vardı, hamısını İmam-ı Zamanın əli ilə məhv eləsin inşallah və İmam-ı Zamanın mübarək dualarını o kəslərə şamil eləsin ki,
O kəslər ağanın zuhuruna zəminə yaradırlar. İnşallah ki, iltiması dua eləyiblər. Allah Teala bu əziz gecədə, bu nimə-i Şaban gecəsində İmam-ı Zamanın hürməti xatirinə xəstələrə şəfa versin inşallah. Pərvərdigar aləm zindani olanları azad eləsin inşallah. Deyir, Yusifi qum qoşda bazayed bəkən an, qəmmə xor, külbəyi əhzan şəvəd, ruzi qülüstan, qəmmə xor. Deyirsən, qəm çəkmə, ey müntəzir. Bir gün Yaqubun itmiş Yusifi qeydər gələr. Kənan tayfasına Yaqubun itmiş Yusifi qeydib gələr və bir gün o Beytül Əhzan ki, Həzrəti Zəhranın ağlar gözləri ilə o evin bünövrəsi qoyuldu. Bir gün o Beytül Əhzanda ağlar gözlü evdə göz yaşları, sevinc yaşları ilə, yəni qəm, kədər yaşları, sevinc yaşları ilə əvəz olunar İmam-ı Zamanımızın gəlməyi ilə inşallah. Ağanın zuhurun təcil olmasından ötürü və bizlərin də İmam-ı Zamanın zuhuruna layiqli müntəzirlərdən olmağımız xatirinə Peyğəmbər və Ali Peyğəmbərə ucalı salavat zikr edirik. Çox təşəkkür edirik. Allah üstədəsin acını. Məclisimiz davam edir. Bu gecə Nimə-i Şaban gecəsidir. Bu gecənin ehyası var. Bu gecənin hər anı ibadətdir. İnşallah bu məclisimiz də davam edir. İmam zikirləri ilə, imam hədisləri ilə. Burada oturmaq belə ibadətdir. İnşallah məclisin bu hissəsində Hacı Hatəm qardaşımızdan xahiş edirik. Öz təbrik və təəssüratı ilə məclisimizi müzəyyən edəsin inşallah. Hacı Hatəmin salamatçılığına, ustadlarının, dünyadan gedənlərinin qəliqə rəhmət olmasına xatir, sağlarının salamatçılığına salavat zikr edir. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Allahümme ihfezna min cemi'il afati vel ahati vel veliyye. Ya Allahu ya Rahman ya Rahim. Ya mugallibel kulub. Sabbit kalbi ala dinike. Rahmetke ya erhamer rahimin. اللهم إني أسألك أن تؤخر أجلي ولا تقبض روحي حتى أرى سيدي ومولاي سمي رسولك ابن الحسن صاحب الزمان صلواتك عليه وعلى آبائك الطيبين الطاهرين وعجل فرجه يا إمام القانتين يا فارس الحجازي أدركني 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 يا صالح المهدي أدركني أدركني وصلى الله على سيدنا ونبينا محمد وآله الطيبين الطاهرين صلوات ذكر الله اللهم صل على محمد وآل محمد أولا بزدا إمام زمان أجل الله فرجنون ولادت مناسبتيلا Ağanın abay büzürgüvarını təbrik deyirik inşallah. Ondan sonra İmam-ı Zaman əleyhissalamın adına olan bu meydan ki, qoyulubdu və bu İmam-ı Zaman əleyhissalamın meydanında yəni təşkilatçılarının onlara da yəni təbriklərimizi deyirik inşallah. Dünya durduqca onlara Allah-u Teala can sağlığı, ömür versin. Kəsblərinə bərəkət, özlərini salamat eləsin inşallah. Allah Teala bütün dünyada olan Şiə məzhəbinə bugünkü günü mübarək eləsin və ağanın zuhuru ilə inşallah dünyaya izad versin.
Həmdəlillah ki, bizə şamil olub lütfü xuda. Həmdəlillah ki, bizə şamil olub lütfü xuda. Bu mübarək günü dərk etməyə ömr etdi vəfa. Eyd-i Mavlud-i Nəbidən gözümüz tapdı ziya. Qılın ey ümmət-i mərhumə bugün vəcd-i səfa. Əşrəqət min fələki behçötü şəmsün və biha. Mələəl aləmə nurəm və sururəm və biha. Salavat zikrələ. Heydər Kərrab qrupuna da təşəkkürümüzü bildirdik inşallah. Və meclisimizin aparıcısı, alimimiz, Əcəlsən qardaşımıza da təbrik deyirik. İnşallah onun salamət eləsin. Dünyada nə qədər Həzrəti Rasulullahın ki, alimlər varisləridir. Allah onları salamət eləsin. Rəhbəriyyəti Allah salamət eləsin. Nə qədər füqəha müştəhidlərimiz vardı, onların salamətliğine salavat zikr eləyək. Qəsəs surəsində Allah-u Teala bu ayə-i şərifəni buyurur ki, Əuzu billahi minəşşeytanirracim. Qul cəəl haqqu və zəhəqəl batil, innəl batilə kənə zəhuqa. Sədəqəllahul əliyyül azim. Hicrətin 255-ci ilində Şaban ayının, yəni bugünkü gecəsi ki, 15-i, cümə günü rəhbər İslam İmam-ı Zaman Əccəlallah Fərəcə sübh vaxtında dünyaya gəlib, Həzrət dünyaya gələn kimi səcdəyə düşüb və Qəsəs surəsindən həmən bu ayəni oxuyub Həzrət Qul cəəl haqqu və zəhəqəl batil, innəl batilə kənə zəhuqa deyinən Həq gəldi, batil aradan gedər. Çünki batilin aradan getməliği, hələ getməkliyindədir, yani. Batil olan şey, əslən zail olan bir şeydir. Amma həq gələndə batil aradan gedir. Bu həq 124 min peyqəmbərlər Allah tərəfindən bərhəqdirlər və Xatəməl Ənbiya, Mühəmmədinin Mustafa sallallahu aleyhi və aleyhi və səlləm sonuncu peyğəmbərdir, Xatəm-ül Ənbiyadır. Amma vəsilərin də sonuncusu Xatəm-ül Avsiya İmam-ı Zaman Əccərallahu fərəcədir ki, ona deyirlər ki, vəsilərin sonuncusu. Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurub, Dünyanın axırından bir gündə qalmış olsa belə, adı mənim adımdan olan, künyəsi mənim künyəmdən olan, ləqəbi mənim ləqəbimdən olan bir şəxsi Allah-u Teala ixraz eləyər ki, yer üzünü ədli qist ilə, həqlə məmlüv vəliyib doldura. Amma əvvəldə o dua çox odur. Müntəxəb dua kitablarında yazırlar ki, Bir bəndə mömin istəyir əgər onun imanı kamilləsin, gərək ona hər vacibi namazdan sonra bu zikridir desin. Nədir? Ya Allah, ya Rəhman, ya Rəhim, ya müqəllibəl qulub, səbbit qəlbi ələ deyincə. Ey Rəhman, Rəhim olan Allah, ey qəlibləri münqələb çevrən fırlatan, doğru eləyən Allah, Mənim də qəlbimi həqq olan öz dinində sabit qədəm əleyhinə. Bəli. Ardıcan deyib bu duanı oxusun, istəsin Allahdan. Necə ki, biz kəlməyi fərəc duasını oxuyuruq. Yəni, o da eynən onun istağıdır ki, bəndə deyir ki, Allahümmə inni əsəlükə əntu əxirə əzəli, ey mənim Allahım. Səndən mən sual eləyirəm və istəyirəm ki, mənim əcəlimi, ölümümü, ömrümü təxirə salasan. Və la təqbiz ruhi, mənim ruhumu qəbzələməyəsən. Nə üçün, niyə? Hətta əra seyyidi və mavlaya. Ta inki mən ağam və mavlamı görəm. O kimdir? Sümmiyə.
Rasulü Kebnel Hasan-ı sahibe zaman Esrallah Ferece o ki adlanıb sənin Rasulun oğlu Mehdi Esrallah Ferece'dir. Allah Teala İmam Zaman Aleyhisselam'ın zuhurunda onun ve arzusunda işrak edenlerden bizi karar versin. Bu müminleri ve bütün dünyada olan Ehl-i Beyt severleri Allah selamet eylesin. Ve Allah Teala bize daha da kamil Ehl-i Beyti olan, vilayeti olan mehabbetimizi daha da ziyade eylesin inşallah. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah mübarek eylesin. Çok sağ olun Hacı. Müzeyyen elədiniz bizi, ziynətləndirdiniz məclisimizi. Elhamdülillah, ağamızın adına olan məclis ziynətlidir, daha da ziynətli olsun. Şükür Allah'a, sizin huzurunuzda bu məclisi inanın nurlandırıb, maşallah. Cəmimiz, huzurunuz çok güzel şekilde. Buranın, bu meydanın nurunu artırıbdır. Məclisin bu yerində dəyərli alimimiz Hacı Atamalı qardaşımızdan xahiş edəcək ki, inşallah bir neçə kəlmə təbrikləri ilə bizi feyziyab edəsin inşallah. Məclisimizin davamında inşallah hədiyyələr veriləcək, suallar olunacaq, inşallah maraqlı proqramlarımız var. İnşallah huzurunuzla bu proqramları rönəq bölərsiniz. Yeri gəlmişkən Allah heç bir eli obanı aqsaqqalsız eləməsin. Burada gözəl aqsaqqallarımız iştirak edirlər. Onların huzuru bizim üçün mübarəkdir, bərəkətlidir. Allah ömürlərinə də bərəkət versin. İnşallah feyziyab olaq həmişə onların mübarək vücudlarından. Ya Allah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد وعجل فرجهم وآله الطاهرين واللعن الدائم على مخالفيهم أجمعين إلى يوم الدين أين باب الله الذي منه يؤتى أين وجه الله الذي إليه يتوجه الأولياء أين السبب المتصل بين الأرض والسماء Bir zaman var idi ki, bəşəriyyət böyük qismi ziyana uğradı. Bu o zaman idi ki, Hicazdan bir kəs La ilahe illallah nidası ilə xuruc elədi və bu nidanla insanları nicata səslədi. İman gətirməyənlər xüsrana uğradılar, ziyana uğradılar. Bir zaman oldu ki, bəşəriyyət böyük bir qismi xüsrana uğradı. Allah vilayətini və imamətini iqrar və təsdiq eləmədikləri üçün. Əmirül müminin əleyhissalamın vilayətini qəbul eləmədikləri üçün. Bir zaman oldu, bəşəriyyətin böyük bir qismi ziyana uğradı.
Kərbəlada olmadıqlarına görə, ruhən və mənən. Bir zaman oldu, Əhl-i Beyt əleyhümüsselamın o cür ki, duada var, bir-birinin ardınca imamətini qəbul eləmədi və ziyanı uğradı. Bir zaman oldu, bəşər yenə ziyanı uğradı. Bu o zamandır ki, imamı qeybə çəkildi. Bu, bütün əvvəlkilərdən say baxımından daha çoxdur. Çünki bunların içində biz də varıq, bu ziyanı uğrayanların içində. Biz o kəslərdənik ki, imamı qeybə çəkilibdir. Və bu, bizim üçün ziyandır. Və bu mövlud günü əməllərinə baxanda görürük bir dua var. Nüdbə duası. Nüdbə duası Nimə-i Şəbanın əməllərindəndir. Və nüdbə duası ah və fəryaddır. Sevinməli bir şey yoxdur duada. Adı nüdbədir. Nüdbənin tərcüməsi ahfəğandır, nalədir. Əhl-i Beyt əleyhümüsselam buyurur, Nimə-i Şəbanda bu duanı oxuyun, yəni nalə çəkin. Bu, Əhl-i Beytin bizə tövsiyəsidir. Əynə babullah, bir neçə cümləsini oxuduq o duadan. Əynə babullah. Hani Allahın qapısı? Əlləzi minhu yu'ta. Hansı ki, oradan əta olunar. Oradan gələr ilahi feyizlər. İlahi nemət və bərəkətlər. Oradan, yəni hardan? O Allahın qapısından. Allahın qapısı, bu dua Əhl-i Beytin dilindəndir. İmam Zəman Əccəlallahu Teala fərəcəhə Allahın qapısı deyirik. Yəni, oradandır feyzimiz. Oradandır neyimiz var. Ardıcan buyuru, Əynə vəchullah. Hani Allahın vəchi, üzü? Yeryüzündə bəzi Allah ayələrinin, Allah nişanələrinin içindən bəzilərinə vəch deyərlər. Vəcih deyərlər. Ya vəcihən indəllah. Duada oxuyuruq da, həmin sözdür. Əynə vəcihullah. Hani Allahın üzü? Əlləzi iləyhi yətəvəccəhul əvliya. Hansı ki, övliya, Allah dostları ona üst tuturlar. Oradandır hər şey və üzümüzü də ona tuturuq. Əynə səbəb əl-muttasil beynəl arzı və səma. Hani o səbəb ki, ittisal eləyir yerlə göyü, bir-birinə bağlayır, rabitələri qurur. Yerlə göyün arasında səbəbdir, ittisal səbəbidir, bağlılıq səbəbidir. Bu, nüdbə duasının içindən olan kəlmələrdir. Bizim bugün Nimə-i Şəbanda tövsiyə olunan naləmiz var. Ki, çağırasan, fəryad eləyəsən. Çünki, həqiqətən də, qeybin fəlsəfəsini araşdıranda, qeybət-i kubranın fəlsəfəsini araşdıranda və insan ki, istəyir bu sualın cavabını alsın ki, ağa, niyə qeybə çəkilibdir? Bir neçə səbəbi var, bir səbəbi özümüzük, biz, özümüz, biz səbəbik, biz səbəbik.
özümüzü islah eləməmişik çünki. Bu gecənin dualarında var deyir 100 dəfə əstəğfirullah denən. Tövbədir də. Tövbə günüdür. Bu gecənin əməllərində var deyir 100 dəfə təsbihat-ı ərbəəni deyinən. Subhanallah, velhamdülillah, və la ilahə illallah, və allahu əkbər. Həm təsbih elə, subhanallah təsbihdir. Həm təhmid elə, elhamdülillah təhmiddir. Həm təhlil elə, la ilahə illallah təhlildir. Həm də təkbirdir, allahu əkbər təkbirdir. Bəşər bu kəsləri, bu məqamları itirdiyinə görə ziyandadır. O da Allah Taala buyurur: "Vəl əsr. İnnəl insana ləfi xusr." And olsun əsrə ki, insan ziyandadır. Oradan bir istisna var. İlləlləzîne âmenû. Yalnız bir dəstə var ki, onlar ziyanda deyillər. Kimlər də onlar? Bu 4 sifəti olanlar. Əlləzîne âmenû. Onlar ki, iman sahibidirlər. Və əmilussâlihât. Salih əməllər icra eləyirlər. Və təvasav bilhaqq. Və haqqə tövsiyə eləyirlər. Haqqı çağırırlar. Haqqı təbliğ eləyirlər. Və təvasav bissabr. Və səbr, itaətdə olan səbr, müşküllərdə olan səbr, Allahın vilayətinin, Allah vilayətinin, Allah imamımın, Allah hüccətinin xidmətində, əskəri olmaqda olan səbri tövsiyə edirlər bir-birlərinə. Bu kəslər, bu 4 sifətə xas olanlar, sahib olanlar burdan istisnadır. Və illa bütün bəşəriyyət ziyandadır. İmamını, vilayətini tanımayan hər kəs ziyandadır. Bizim hər nəyimiz var onlandır. Odur Babullah, odur Vəçullah, odur Allah qapısı. İmam Xomeyni ruhuna salavat zikr elə. İmamın rəhlətidir deyə bir neçə misal vardı zəhnimdə. Cün ərəfədəyik deyə istədim ondan, imamdan misal vurum. Tələbələr deyir, o ağa Nəcəfdə olanda tələbələr baxırdılar o ağanın isti 50 dərəcə isti temperaturda Nəcəfdə ağa Ramazan ayında bir ibadəsini misal vuracam. Bir də digər dua cəhətini bəs eləyəcək. Deyir, imam o uzun günlərdə Ramazan orucunu tutardı, yaşlı vaxtında, xəstə vaxtında orucunu tutardı, azan olardı, iftar vaxtı olardı, şamı qılardı, nafilələrini qılardı, işanı qılardı, nafilələrini qılardı, ondan sonra iftar elərdi. Tələbələrdən biri soruşdu ondan, ağa, niyə imam zaman barədə, məsələn, az danışırsan? Həmin nütbə duasında olan kəlimədir. Əynə babullah əlləzi min huyu utad. Həmin duanın bu cümləsinin biz misdağıdır. Biz Allahdan istəyirik bu müqəddəs mübarək gecədə. Bu gecənin ehyasını unutmayaq, bu gecənin dua və zikirlərini unutmayaq. Bu gecənin namazlarını unutmayaq və həmçinin sabahçı günün. Allahdan istəyirik bizi Nime-i Şəbanı dərk eləyənlərdən, bu mövludu dərk eləyənlərdən, Əhl-i Beyt əleyhimissalamı ağvaqlara mərifət yetirənlərdən və imam-ı zamanını tanıyanlardan qərar versin inşallah. Allahdan istəyirik bu müqəddəs, mübarək gecədə ki, dedik, əstəğfirullahı var, zikri var. Bizi bu gecədə tövbə eləyənlərdən, buradan çıxsa hər kəs geçsin, qusul eləsin. Bu gecənin həm də quslu var. Qusul eləyin, dua və zikri ilə məşğul olun, yatmağı atın başqa günlərə, bu gecə ihya gecəsidir. Tövbə eləyin, bütün pis işlərimizdən, mən də daxil olmaqla, bu gecə tövbə eləyək.
Ramazana sayılı günler kalıp, 15 gün kalıp. Özümüzü hazırlayaq. Bu gecəni tövbə gecəmiz qərar verək. Bu gecəni əhl-i beytlə, imamla, bu gecənin mövludu ilə əhd-i peyman gecəsi qərar verək. Və sübhündə, sübhdən sonra nüdbə duası ilə günümüzü işıqlandıraq. Nüdbə duası ilə, o fəryadla, o ahınalı ilə özümüzü o zuhur əhlindən, imamın əskərlərindən olmağa layiq eləyək. Bu gecə heyifdir, boşa verməyik. Allah Taala ağamızın qusurumuz vardı ya, bu duanı deyirik. Mən şəxsən dilimdə deyə bilirəm, qəlbimə keçə bilmir. Qusurum var çünki. Allah Taala ağamızın zuhurunu təcir eləsin inşallah. Və bizə o ağanın zuhuruna qədər iman və etiqad kamilliyi əta eləsin inşallah. Bu gözəl Mövlud tədbirini hər kəs təşkil eləyibdir. Burada, digər yerlərdə əcrini Allahdan alsınlar inşallah. Salavat Muhammed və Ali. Allahumma salli ala Muhammed. Allah razı olsun, əcrini təşəkkür edirik. Çox gözəl nəsihətlər bizlə bizi feyziyab edirik. İndi söz Heydər İkərdar İlahi Nəğmələr qrupundur ki, inşallah mövludumuz davam edir. Müxtəlif proqramlar inşallah var. Gözəl surutları ilə bizi feyziyab edəcəklər. Ya Allah, Allah bu günü, bu mövlud günü mübarək qərar versin. Və burada əzizlərimiz var bizim. Hacı Ruslan, Quran qarisi. Çox səsi ilə, özünə, səsinə, elminə hörmət elədiyimiz bir əziz qardaşımızdır və burada daha bir əziz qardaşlarımız ki, Azərbaycanın çox gözəl, məşhur tanınmış məddahıdır Kərbəlayı Rıza İgid oğlu və öz Hilal qrupu ilə mənim əziz qardaşlarımdır Sadiq Cəfəri, Elvin Müəzzin və bir daha qeyd edeyim qrupun rəhbəri Kərbəlayı Rıza İgid oğlu. Çox üzr istəyərik, bu ilahini bizdən istəyiblər, qurban olaram. Əli Əli Mövlanı, bir dənə icazə verin, biz onu oxuyaq, sonra inşallah sizdən feyz alacaq. Ya Allah, Kərbəlaycan, buyur. Tut
محبت جامی لطفتمه گلی یر مرتزا دندی نوازم غیردن منت کی اوندان غیر کیمسم یوخ Ümidim arzum ancaq yağı şahı Kərbəladəndi Məlahət kanı qayar Saldı gilləni davudən Gözəllik təxti tac edər və cahəd müştəbadəndir Fəzilət mülkünün şahı Fəzilət mülkünün şahı Çağır Abbas Ələmdari Nəsli onun nalıya badəndir Dedim fahuş eyləməz hacı Ürəkdə razı pünhani Xəbərdar oldu aləm Bəs bu şeyr O bir nəvadəndir Ey həri İçrək tənin mütləq bin olur İçrək gülay Ey hərir İçrək tənin mütləq bin olur İçrək gülay Köksün al Ey rəşən ol Abüzrədim həndir bayı Öylə ziba sən ki yox Nəzzarə nə aləmdə tayı Vay əgər tezi çıxıb Sərpövlə tək salsam niqab Ləvlərin Gül yaprağından incədin Qoymamış bizdə könül o qönçələyək Kəsi bir sərfə Kəmtərim bəndə ölkəminə gədər Saliki şahı rahi səvri sükut Nə mizacim nə nirtikavi qırır Nə mizacim nə nirtikavi qırır Əmir əl-məmini Həllal müşkülah heydər kəllal Ay şiə ayıq ol dolanı çərx zəmanəm Düşmənlər büyün əllərinə vermə bəhanəm Yaxşı tanı bir canələrə qatma əlini Adəmlərə xatəmlərə oxşatma əlini Hər kim otura kürsüyə mən ver demək olmaz Meyxaniyə bədxaniyə rəhbər demək olmaz
Bey xaniyə, bəd xaniyə rəhbər demək olmayaz Sərvər deməyin, hər gələnə sərvər əlidir Vallah iki dünyada bizə rəhbər əlidir Kullə subhin və kullə işraqiyya Və təbqə əyni bidəmmi müştəqiyya Kullə subhin və kullə işraqiyya Və təbqə əyni bidəmmi müştəqiyya Ali Ali Mola, Ali Ali Mola, Ali Ali Mola, Ali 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 Mola, Ali Ali Mola, Ali Ali Mola, Ali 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 Mola, Ali Ali Mola, Ali Ali Mola, Ali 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 Mola, Ali Ali Mola, Ali Ali Mola Zondur Ali Kəbətullahdır cəmali Vəzhi yeksandır Ali Həm şəriətlə təriqət Həm həqiqət mərifət Ayəti ilmül yəqin ilmi ilə Qurandır Ali Sahibi həm tiğ düldül Seyyidi qəmbərdir o Sahibi həm tiğ düldül, seyyidi qəmbər odur Şah-ı mərdan, şir-i yəzdan, mir-i mərdandır Əli Yer üzündə oxunur ismi Əli yaxud Vəli Yer üzündə oxunur ismi Əli yaxud Vəli Göydəsə oxur mələklər Mir-i Yazdandır Ali Ey Nesimi Sübhişan Yad eylə Şahın Adını İşte Mehşuri Cehanda Dini İmandır Ali İşte Mehşuri Cehanda Dini İmandır Ali
امیر المؤمنین مؤمنلر آغازی ای حسن ایمین ابل فضلی من آتازی ای امیر المؤمنین مؤمنلر آغازی ای حسن ایمین ابل فضلی من آغازی یا علی جانم علی جانم علی جانم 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 علی علی مولا Dediler ki zülfü var meydanların aslanı ismi Heyder Kerran bir elinde kılıç var dediler ki zülfü var meydanların aslanı ismi Heyder Kerran aslanıdır Allah'ın dayağı Resulullah'ın sultanıdır zamanın İmam Heyder Kerran aslanıdır Allah'ın Sultanıdır zamanın İmam Heyder Kerran şefası elde Heyber kapısı gelir Heyder Kerran Resulullah'ın duası oldu gönül şefası elde Heyber kapısı gelir Heyder Kerran Peygamberin soyundan, canı onun canından Ayrılmanın yolundan, İmam Heyder Kerran Peygamberin soyundan, canı onun canından Ayrılmanın yolundan, İmam Heyder Kerran Aslanıdır Allah'ın, dayağı Resulullah'ın Sultanıdır zamanın, İmam Heyder Kerran Aslanıdır Allah'ın Sultanıdır zamanın İmam Heyder Kerran Aslanıdır Allah'ın Dayağı Resulullah'ın Sultanıdır zamanın İmam Heyder Kerran Aslanıdır Allah'ın Dayağı Resulullah'ın Sultanıdır zamanın İmam Heyder Kerran Allah mübarek eylesin mevlud günümüzü inşallah
bayaq qeyd elədiyimiz kimi düzdür məclisimizin özünün təşkilat forması var ki, indi İmam Zaman ağanın mahnısını oxuyacaq. Mən istəyərdim bizim əziz qardaşlarımızı da bura dəvət eləyərdik. Elə bahəm oxuyardıq Kərbəla ayrıca. İnşallah ondan sonra da siz öz nömrəvizi oxuyarsınız Allahın izni ilə. Qeyd eləyək ki, inşallah İmam Zaman surudu oxunandan sonra müsabiqəmiz olacaq, dəyərli hədiyyələr var. İnşallah Hacı İlqar gələcək, Allah qoysa, suruddan sonra sual verəcək. Dəyərli hədiyyələr var. Deyər ki, oturub gözləyə yarışı. Ziyarət hədiyyələri var, inşallah. Davam eləyəcək məclisimiz. Həm də Hacı Adil əmi, inşallah, suruddan sonra təşrif götürəcəklər. Adı Məhdi olan insanlara buradan hədiyyə verəcəklər. Neysə, hədiyyədən inşallah bu mövlud gəmbi oldu. Amma ən əsas hədiyyə, bu gecələrin hədiyyəsi ağamız özüdür ki, ən böyük hədiyyədir, bəşəriyyətə hədiyyədir, bizə yox, bütün bəşəriyyətə hədiyyədir, inşallah o günü görmək arzusu ilə. İndi 2 dəqiqədən sonra inşallah İmam Zaman ağanın sürudunu oxuyacaqsınız, vaxtı. Allahu Ekber, Allahu Ekber, La ilahe illallahü, Allahu Ekber, Allahu Ekber, Allahu Ekber, La ilahe illallahü, Allahu Ekber, La ilahe illallahü, Allahu Ekber.
edək, azadlıqdan məsin eylesin. Allah razı olsun. Kendimizin aksakalları emrelediler. Bu günler hem de İmam Xomeyni ya da salınmalı günlerdir. Son əsrin büt sındıranı İslam'ın ehyagarı olan bir şəxsiyyətdir. Mərhum İmamın şəninə Allah rəhmət eləsin cəmiyən şairlərimizi Həzmail Əminin imamın şəhərində şeiri vardı. Əmr edirlər inşallah biz də həssəmətdən xahiş edək imamın şeirini oxusun. Sonra inşallah hədiyələrin vaxtı çatır inşallah hədiyə vermək mərasimi keçiriləcək. Xomeyni ağanın şənində söz demək əlbəttə ki mənim kimlər üçün çox ağırdır. Ağsaqqallarımız ki, ustadlarımız ki buyurdular. İtaət əlbəttə bizim borcumuzdur. Ağanın pak, mütəhər ruhunun şad olmasına və İslamın hal-hazırda önündə, qulluğunda və onun cəfasında, səfasında yanan Xamiləyə ağanın və digər müştəhidlərimizin ki, o özəl alimlərimiz, Ayətullah müştəhidlərimiz var, onların səlamətçılığına, ağanın pak, mütəhər ruhuna səlavazı keliyir. Və Ali Məhəmməd. Allah Hacı Mailəmindir, ruhu şad olsun. Bu böyük əsərdir. Bu əsərin sözləri xoş və gəlsə, inşallah ki, əhsən deyərsən. Əgər ağanın elədiklərini, böyük əsərdir. Ol gün ki, qədəm qoydu o İranı Xomeyni. Ol gün ki qədəm qoydu o İranı Xomeyni döndərdi Çin İranı Gülüstanı Xomeyni dünyaya tilu etdi o İbrahimə bənzər bütxanələri eylədi viranı Xomeyni Qur'anın adı qalmış idi məmləkət içrə
qıldırdı əməl ayəyi Qur'anı Xomeyni. Sahibi Gülşəndən bizə bir müjdə gətirdi. Bildirdi nicat aləmi imkanı Xomeyni. Dinin təzədən yandırıban hisli çırağın, dinin təzədən yandırıban hisli çırağın, ol şəmə əzəl oldu süpervana Xomeyni. Zülm əhlinə əvvəldə verib böyle peyami, zülm əhlinə əvvəldə verib böyle peyami, zülmün evi ta olmalı virana Xomeyni. Hər yerdə ədalətlə gərək hökm sürülsün. Hər yerdə gərək ədalətlə gərək hökm sürülsün. Qiymət verilə Arif-i Ürfana Xomeyni. Zalimlik işi təsilinə ruhi zəmin milər üstə. Fərq etmədi İran ilə Ərbanı Xomeyni. Meydan oxudu, meydan oxudu Amerikaya, qərbə və şərqə. Qeyrətlə çıxıb səhvəyi meydanı Xomeyni. Nabud elədi düşməni İslam-ı cəhanda, nüsrət qazanıb cümlə müsəlmanı Xomeyni. Amerika qələt mikonədə oldu müəllif. Ağanın ən sevdiyi özlərdirlər. Amerika qələt mikonədə oldu müəllif. Həm də bu sözü söylədi Mərdana Xomeyniyə. Allah ona rəhmət eləsin. Heyfa, heyfa, əlimizdən onu tez aldı bu dövran. Tam işlərini salmadı səhmana Xomeyni. Hala əvəzi, hala əvəzi Xamineyi rəhbəri İslam. Təfşirmiş onu Xaliq-i Sübhana Xomeyni. Bundan belə İslamı tanıtsın bu cəhana, ümmit edirik qüdrət-i Yezdana Xomeyni. Tanrı köməyi ilə ola bu işdə müvəffəq, cənnətdə ola ta ona həmxana Xomeyni. Həmsayə edibdir, həmsayə edibdir Əli Əkbər ağanı, həm tapşırdı cəhanı bu iki canı Xomeyni. Təbrizdə havadarı olubdur mələkuti, dəvət eləyir Həşridə Rizvana Xomeyni. Mehmani nəvaz alimidir, olub avləmə məruf. Seçməzdi belə mən səbəbi canı Xomeyni. Allah ağını rəhmət edir.
mehmani ol, mehmani ol, Ali Cənabın çıxmaldan hörmət eləsin, ta necə mehmanı Xomeyni. Əvvəl bizi zəvvar eləsin qəbr-i rizaya, amin inşallah. Əvvəl bizi zəvvar eləsin qəbr-i rizaya, bizlə təkə göz yaşını dürdanı Xomeyni. Ondan sonra qum, ondan sonra qum, şəhrinə həm eyliyə zəvvar, şəxsən özünə əbd-i zəlilana Xomeyni. Göz yaşı tökək qəbrinə ta rəhbəri əsri, göz yaşı tökək qəbrinə ta rəhbəri əsrin, rəhm eyliyə biz gözləri giryanı Xomeyni. Vəsli ilə yanan, vəsli ilə yanan mayili biçarı bugün gör. 70 hələlik Azərbaycanı Xomeyni. Lütf eylə olam, zahiri küyüm belə feyzin. Çox görmə məni, bəndəyi fərmanı Xomeyni. Əmri haq üçün Arifi 100 min bəla çeksin gərək. Əmri haq üçün Arifi 100 min bəla çeksin gərək. Olmasın asude bir ani bəla çeksin gərək. Aşina cövründə madəm aşina çeksin gərək. Var əlində, var əlində hər nə keçsin, baxmasın dünyasına. Var əlində, baxmasın dünyasına. Həzmailəminin pak ruhuna və ağanın pak ruhuna, müştəhidlərimizin həlamətçiliyinə, işlərində müvəffəq olmayına xatir, İslamın bayrağının hər yerdə uzanmasına xatir, salavat Peyğəmbərə alı Peyğəmbərə. Təşəkkür edirik. Ya Allah, bismillah. Bismillah, biz də öz növbəmizdə siz əzizləri təbrik edirik. Allah qismət elədi. İmam Hüseyn şəhərində, İmam Hüseyn kəndində, İmam Hüseyn diyarında aşiqlərin huzurunda sizləri salamlayırıq. Bütün axsaqqalları salamlayırıq. Hacı İlqar qardaşımızı, Hacı ağanı və axsaqqallarımızı hamısını. İnşallah İmam Zaman ağanın məvludu hamıza mübarək olsun. Hamıza İmam Zaman ağadan inşallah əcir və inayətlər diləyirik. Biz də İmam Hüseyn məkanı olduğuna görə istəyərdik İmam Hüseyndən də bir dənə surud oxuyaq və İmam Zaman ağaya salam verək, şeir oxuyaq İmam Zaman haqqında, sonra surudlu ilə bitirək və inşallah zəhmətimizi tamamlayaq 5 dəqiqə ərzində inşallah mürəxxəs olaq. Bi Ali Muhammedin عرف الصواب بآل محمد عرف الصواب وفي أبياتهم نزل الكتاب وهم هجج الإله على البرايا بهم وبجدهم لا يسطر
تقربون ربنا ربنا يا ربنا صلِّ على جد حسين وحسن ووصيه وبتول ذات بلوى ومحن وعلى صفتي نبي قيل في شأنهما إن هذا البيت بيت الأولياء في الزمن إن في الجنة نهرا من لبن إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن السلام عليك يا أبا صالح المهدي يا صاحبنا وسبب أرزاقنا وبيمنه رزق الورى أن الأرض يرثها عبادي الصالحون بقية الله خير لكم إن كنتم مؤمنين bir son için fona verin Halikan nimeti bir son için fona verin sesi Davud'a verip mülkü Süleyman'a verin ay Sabri Eyyub'a verin hikmeti Lokman'a verin ve Rüksar Veli Yusuf'u Kenan'a verip Allah her peygambere bir mucize verirdi, bir nimet verirdi. Heresine uygun bir megam verirdi. Hüsnü Rüksar Veli Yusuf'u Kenan'a verip Hamısın Cameliyev sahiben zamana verip sahiben zamana verip Mehdini Şii'ye çağır ta üreğin dincelsin. Mehdini Şii'ye çağır ta üreğin dincelsin. Az kalır sineleri tiğ-i melalet delsin. Yalvar Allah'a o eller güzeli tez gelsin. Yalvar Allah'a o eller güzeli tez gelsin. Ruzu mevluddu üreyler sevinip dinceləcək. İstesen de gelecek, istemesen de gelecek. Mehdin istese herkes şafi dildari dedi. Pişvaz et o müsafir bir yaxıncada dedi. Özü azadedi Mehdi, gözü azade dedi. Sesleyin derdinizi ah ile mevla bilecek. Seslesen de gelecek, seslemesen de gelecek. Bir bile ey dili gafil gile ağaz eleme. Nazelindi ağamız nazını çehnaz eleme. Yarı tap, şehberi əğyar ilə pərvaz eləmə. Ağlay-ağlay gözünün yaşını Mehdi siləcək. Ağlay-ağlay gözünün yaşını Mehdi siləcək. Ağlasan da gələcək, ağlamasan da gələcək. Kökəbi yar gəlir, bağlamaq olmaz yolunu. O kəbi yar gəlir, bağlamaq olmaz yolunu. Həmzəv-ü Məryəv-ü İsalar alıb sağ solunu. Su kənarında gəlir axtara səqqa qolunu, doldurub məşqi susuzlar arasında böləcək. Səsləsən də gələcək, səsləməsən də gələcək, səsləsən də gələcək, səsləməsən də gələcək. Əs-səlamu aleykə, ya Əbə Əmdillah Hüseyn, Əs-səlamu aleykə, يا أبا عبد الله حسين السلام عليك يا أبا عبد الله حسين
السلام عليك يا أبا عبد الله حسين السلام عليك يا أبا عبد الله حسين السلام عليك يا أبا عبد الله حسين من ولايت باغنين بلبل ديوانسيم Getmərəm ayrı çəmən Zarəm Hüseyn Nökəriyəm Hər kəsə bir cürə köynək Yaraşar aləmdə Mənə əmma yaraşar Qarə Hüseyn Nökəriyəm Mənə əmma yaraşar Qarə Hüseyn Nökəriyəm السلام عليك يا أبا عبد الله حسين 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 كت جناهم نان إلهي أو حسين خاطرنا من ياندر مجلن نار حسين نوچاريم بر جزن Ağlarsam mən ağama Qalmaram həşridə avaram Hüseyn nökəriyəm Qalmaram həşridə avaram Hüseyn nökəriyəm Əssəlamu aleykə Ya Əbə Əbdillə Hüseyn Əssəlamu aleykə يا أبا عبد الله حسين السلام عليك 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 يا أبا Bir təbibim var onun əllərimi düz yaradar Demərəm dərdimi yəm, yarə Hüseyn nökəriyəm Bir təbibim var onun əllərimi düz yaradar Demərəm dərdimi yəm, yarə Hüseyn nökəriyəm Nəfər görsəm alımdır əlinə qarə ələm Ağlaram qolsuz ələm qarə Hüseyn nökəriyəm Əssəlamu aleykə ya Əbə Əbdillə Hüseyn Əssəlamu aleykə ya Əbə Əbdillə Hüseyn السلام عليك يا أبا عبد الله حسين السلام عليك يا أبا عبد الله حسين السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين السلام عليك يا أبا عبد الله حسين السلام عليك يا أبا عبد الله حسين السلام عليك يا شهيد كربلاء حسين صلوات ذكر الله اللهم صل على محمد وعلى Bir daha bayramınız mübarək olsun inşallah, bağışlayın. Allah razı olsun, vaxt aldı.
Ya Allah, Allah deyim ki 421 Ford yolu kesibdir. İnşallah yol versə başındayı. Təşəkkür edirik. Çox sağ olun. Feyziyab elədiniz, müşərrəf elədiniz, müzəyyən elədiniz. Məclisimizin bu yerində Hacı Adil əmidən və möhtərəm qonağımız Hacı İlqar qardaşımızdan xahiş edirik. Səhnəyə gəlsinlər. İnşallah Hacı Adil əmi adı Məhdi olanlara hədiyyələr təqdim eləyəcək. Tək adı yox, ləqəbləri də Həzrət Bəqiyyətullahın hansısa ləqəbindən olsa onlara hədiyyələr təqdim eləyəcək inşallah. Bir də o kəslər ki, İmam Zaman ağa barəsində hədis desələr. Bunu Hacı Adil əmin öz ixtiyarına bıraxırıq və Hacı İlqar qardaşımızdan da xahiş edirik, gəlsinlər. Kənd üçün, bu əzizlər üçün, bu dəyərli ağsaqqallar üçün, bu İslamı yaşadan əziz orta nəsil üçün, gənclər üçün, yeni yetmələr üçün bol-bol tofiqatlar diləyirik. Allah Taala bu gecədə yaxşı bəndələri üçün nə nəzərdə tutubsa, inşallah bu gözəl bayramda olan bu əzizlərə də nəsib eləsin inşallah. Və bu gecəni əhya saxlamaq çox önəmlidir ki, elə həm də əhya məclisidir. Qəlblərin diriliyinə səbəb olar. İnşallah Allahdan üstürü özə inayət eləsin. Bəndədən dəvət elədilər və mən qısa mövlud münasibəti ilə qısa bir məsələyə toxunmaq istərdim ki, ilahi ziyafətə 2 həftə qalıb. Mübarək Ramazan ayına 2 həftə qalıb. Allahdan istəyirik, bizləri bu qalan Şaban ayının qalan günlərindən bəhrə aparmağı nəsib eləsin inşallah və o gün olsun ki, bu aya insan şəklində daxil olaq. Və yeri var ki, bu nurani məclisdə, Yəməndə, İraqda, Suriyada olan bütün Əhl-i Beyt yolçuları üçün inşallah ki, qələbə arzu eləyək. Bir neçə dualar eləyək, sonra mən sözü verəcəyəm dəyərli Hacı Adil əzizimizə. Allahım, and verir böyülüyü və bu gecənin ehtiramına inşallah Yəməndə olan, Suriyada olan, İraqda olan Əhl-i Beyt yolçularını tezliklə qələbələrini təcil eylə. Allahım, bu cür bayramları inşallah Səudiyyədə Vəhabi fitnəsinin aradan getməsi ilə Məkkədə və Mədinədə keçirməyimizi nəsib eylə. İnşallah Şuşa və Ağdamda bu nurani məclislərin keçirilməsini nəsib eylə. İnşallah ki, gözəl, burada dəyərli ruhani qardaşım çox önəmli bir elan verdilər ki, burada həm də gözəl təbərrüklər var, mən sözü təqdim edirəm əziz axsaqqalımıza ki, inşallah davam eləsinlər. Bismillahirrahmanirrahim. Mən də gələn əzizlərimizi, qonaqları təbrik edirəm. İmam Zaman onun özünə mübarək batıq edirik. Mağam Məzəm rəhbəriyyə, Zəmiz Mərzəy Sağlıqlara və Zəmiz Əhl-i Beyt səvərlərə, İmam
İmam Hüseyin aşıqlarına, zəmin şiyələrə. İnşallah çox gözəl səfalı mərasımdır. Mərasım davam edir. Mərasımın bu hissəsində inşallah əmr edilər, buyurdular ki, hədiyələr olacaq. Bu hədiyələr mehdadları olanlara hədiyə verilecek və bir də suallar olacaq. Əgər o suallara dəqiq cavab verilsə, Hacı, mən belə başa düşdüm, Hazərsin. Mən elə başa düşdüm, iki nə dəyərli bizim gözəl hədiyələrimiz var və suallar var. O suallar əgər düzgün cavab verilsə, iki dənə Kərbəla səfərinə, ziyarətə inşallah bir də Məşədə demək, hədiyələr olunacaq və yenə sözü veririk qardaşımız Məhzatlar. Məhzatlar onlar inşallah gəlsinlər, öz hədiyələrini aparsınlar. Allah and verir, öz izzət cəlalına bizim bu zaman yeniyyətimə İslam qonşuları inşallah İmam Zamanın gələcək əskərləri və bu yolda sabit qədəm və bunların tərbiyəsi ilə məşğul olan valideynlərə uğurlar diləyirik. Bir daha bayramımız mübarək olsun. Ya Allah, məhzatlar. Ya Allah. Sahib. Allahumma salli ala Muhammad va ali Muhammad. Allahumma salli ala Muhammad va ali Muhammad. Gəlin məhzatları. Ya Allah. Allahumma salli ala Muhammad va ali Muhammad. Ki ya Allah. Kərbəla Əkbərin də Mehdi balası. Allahumma salli ala Muhammad va ali Muhammad. Ya Allah. Allahumma salli ala Muhammad va ali Muhammad. Salavat inayət eləyin ha. Salavat. İmam Zaman ağının nazənin qəlbinin ruhu nazənin qəlbini şad edən uzəli və əymə çağırın pak mütəhər ruhlarının şadlığında ki, bu günlər onların gözəl balısının bu günlər moğlududur. Şad xurrəndilər. Uzəli bir salavat zikr edək. Ala Muhammed va ali Muhammed. Ya Allah. Allahumma salli ala Muhammed va ali Muhammed. Zireş oldu. Sahib adı kimdir? Ha, Mehdi sahib. Allahumma salli ala Muhammed va ali Muhammed. Allahumma salli ala Muhammad va ali Muhammad. Ya Allah. Sahib. Salavat inayət edin. Allahumma salli ala Muhammad va ali Muhammad. Mehdi. Allahumma salli ala Muhammad va ali Muhammad. Mehdi. Əzmər balacan şeylərdən bu. Balacalar əbəy. Allahumma salli ala Muhammad. Allahumma salli ala Muhammad va ali Muhammad. Zaman. Ya Allah. Allahumma salli ala Muhammad va ali Mehdi. Allahumma salli ala Muhammad va ali Əl-salam. Gələn şeydə və əl-əksən inşallah. Əl-salam. Gələn Kərbəlayı Qədri Mehdisi var. Ya Allah.
Allahümme salli ala Muhammed ve ali Muhammed. Ana, asıl da vazif. Kerbela gazi kimdi? Allahümme salli ala Muhammed ve ali Muhammed. Hadi zaman ve hüccet var için. Hadi hazır bir yerde. Zaman için. Allahümme salli ala Muhammed ve ali. He? Ah Mehdi sahib. Allahumma salli ala Muhammed ve ali Muhammed. Sahib var yatıbdır. Nümayəndəsi var burada. Eğer bir dənə körpə sahib var yatıbdır deyir, nümayəndəsi burada. İcazə verin də təqdim edin. Allahumma salli ala Muhammed. Muhammed sahib. Allahumma salli ala Muhammed. Bir dənə qalıbdılar bunda inşallah. Ya Allah. Sahib. Allahumma salli ala Muhammed ve ali Muhammed. Qalanların da inşallah salamatlığına gələn oğlunuzdan Allah'a sizə amanət verir. İmam Zaman pənahında hifz edilsin. İnşallah gələn oğlunuzda qalanlara da inşallah hədiyyə edəcək. Salavat zikr eləyək Muhammed ve ali Muhammed'in haqqında. Ya Allah, indi əzizimiz Hacılqar qardaşımız inşallah iki dənə sual hazırlayıb. Birinci sualın hədiyyəsi Ərəfə günündə inşallah Kərbəla ziyarətidir. İkinci sualın hədiyyəsi sonra, yəni Ərəfədən sonra inşallah Muharrem səfər ayına düşəcək Kərbəla ziyarətidir. Bilməm, mənim də xəbərim yoxdur nə sualı hazırlayıb, üçün ani olan bir şey oldu. İnşallah o ikidən sualı düşsün, sonra da inşallah üçüncüsü də ki. Bir də kim 14 hədis İmam Zaman ağa barəsindədirsə, dalbadal, o inşallah Məşhədə gedəcək. Ya Allah, hacı buyurun. Çox çətin, məsuliyyətli iş tapşırıb. Mən açığı belə əyləşmişdi orada, aqsaqqallardan gəldilər, dedilər ki, sual. Çox məsuliyyətlidir, amma üçün qardaşlar, elə əzizlər israr edirlər. Mən elə düşündüm ki, həm də elmilik baxımından önəmli mövzudur. Salavat çörək inşallah, əyləşək ki, sualları da deyək inşallah. Allahümme salli ala Muhammed ve ali Muhammed. Onu necə fix edəcək? Cavabı kim birinci dedi? Onda ona söz fikir verin de. Mən onda sualı deyirəm və elə əziz hacıya xahiş edirəm ki, cavabı kim ilk desə, o onu qeyd eləsin. Və biz heç hacı bilmir ki, suallar nələrdir. Və orada dedi, mən də elə bu, ikincini də burada dedi ki, fikirləşim, ikincini də burada fikirləşim. Birinci sual budur ki, əziz Mövlamızın zühuru ilə bir çox şeylər dəyişəcək. Fövqəladə dəyişikliklər olacaq. Bu dəyişikliklərdən biri də bir sahədə olacaq ki, onu gerək siz tapasız, o sahə nədir? Müxtəlif sahələrdə dəyişikliklər olacaq. Bir sahədə var ki, o sahədə də fövqəladə dəyişiklik olacaq. 124 min peyğəmbər o istiqamətdə, o sahəni, o iki hissənin üstünə də bir xeylaq hissələr gələcək və neçə hissə gələcək? Hə. Yəni, iki dənə cavab, kim cavab verirsə, iki dənə deməlidir. Nə sahədir və neçə hissədir? Cavab dəqiqdir, elm və 25 sahə əlavə olunacaq.
Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat inşallah. Allahumma salli ala Muhammed və Ali. Hə, mən icazəvizlə elə bu günləri axşam Bakıda Mövlutda oxuduğum hədisi məzmununu elə sizə oxuyum. Bu məzmundadır. İmam Sadiq əleyhissalamdan buyurulur ki, elm 27 hissədir. Hər nə ki peyğəmbərlər gətiriblər 2 hissədir və bu günə qədər insanlar o 2 hissədən artığını bilmirlər. Qayyimimiz qiyam edəndə o 25 hissəni də gətirər və insanlar arasında yayar və o 2 hissəni əlavə etdikdən sonra yaydığı elm 27 hissə olar inşallah. Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat inşallah. Hamımıza nəsib olsun o 27 hissə elmdən bəhrələnə inşallah. O 25 dənənin də gəlişini görə inşallah. Hacı da bilmirəm, sual çox çətin idi, ya necə idi? Çox gözəl, Allah hə. Deməli, cavab dəqiqdir, elmdir. Üstəlik də 25 hissəni də imamın gəlişindən sonra olacaq. Salavaz zikr eləyək, Muhammed. Keçim ikinciyə. Biz çox Allaha şükür edirik ki, bizim alimlərimiz, bizim o dəyərli mübəlliqlər ki, var din elmini bizə təlim edən alimlər, ustadlar, hər kimdir, valideynlərimiz, hər kimdir bizə ki, eləyib. Çox şükür Allaha ki, gözəl sualdır və gözəl cavabı da elə anı anda, elə əmin anda verildi. Bu bizim üçün böyük iftixardır, bu bizim üçün böyük bir dəyərdir ki, bu dəyəri gəlir biz qoruyub saxlayır ki, doğrudan da təqdirə layiqdir. Kərbəlayı Ziyad qardaşdır. Murad Əli, Çayçı Murad Əlinin oğlu. Allah salamat eləsin inşallah. Səfəri uğurlu olsun. Allah cəmi burada olanlara inşallah bu ziyarəti nəsib eləsin inşallah. Mən hacıdan xahiş edirəm, ikinci sual biraz ondan asan da olacaq. Sən fiksə ilə onu dəqiq qeyd eləməyə, kim cavab verəcək? Yəni hesab edirəm ki, ikinci sual birinci sualdan daha asandır. Ona görə çox xahiş edirəm, siz diqqətli olun bu məsələyə. Əziz Mövlamızla bağlı qeyb dönəmində mən bu sualları verərkən hətta fikirləşirəm ki, qıraqdan yayın elə görsənər ki, biz bir həftə bu sualları hazırlamışıq və s. və açığı heç qəflətən olub. Əziz Mövlamızın qeyb dövründə ən ciddi mövzulardan biri və hamımızı düşündürən məsələlərdən biri biz neyniyək ki, Mövlamızdan bəhrələnə bilik. Məsumlardan buyuruşda o bəhrələnmənin yolu və bənzətməsi verilib. Və sual bundan ibarətdir ki, imam qeybdə olduğu dövrdə imamdan bəhrələnmə hansı bənzətmə ilə, hansı varlıq aləmində, təbiət aləmində hansı bənzətmə ilə oxşadılıb bu qədər. Bir dəqiqə. Yox, cavabımız bu deyil. Əlsən, ikinci əlini qaldıran Əlsən deyil. Buyurun. Tamamilə doğrudur. Bulud arxasında olan günəşdən bəhrələnmə necədirsə qeyb dövründən də imamdan bəhrələnmə o cürdür. Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat inşallah. Allahumma salli ala Muhammed və Ali Muhammed. Əli Hüseyn dadı əzizimizin. Kərbəlaya. Buyurun. Hüseyn. Kərbəla Aslan nəvəsi Ədalətin oğlu. Hələ də. Cavan qardaşım. Özə çox gözəl kəntimizin ziyalısıdır. Gözəl alimimizdir. Gözəl mütəxəssisdir. Tibbi mütəxəssisdir. Allah vücudunu bir bəla alırsın. Ələ yaraşır da Allah inşallah onun da yolunu uğurlu eləsin. Zəmanə sahibi haqqında 14 dənə hədisi kim ardıcıl deməyə hazırdırsa önə keçsinlər inşallah. Məşhəd ziyarətidir. Buyurun. Bismillahirrahmanirrahim. Axşamınız xeyir olsun, bayramınız mübarək. Məhəmməd Peyğəmbər buyurmuşdur. Quran qəlbin baharıdır. İkincisi, xanım Fatimə Zəhra buyurub ki,
Hər kəs öz ibadətlərini Allaha göndərsə, Allah da ən üstün məsləhətləri ona nazil edər. Üçüncü, İmam Əli buyurub ki, hər bir gözəl əməliyin əvvəl acılığı vardır, sonra bəhrəsini görəcəksiniz. İmam Həsən buyurubdur. İmam Həsən buyurubdur ki, gözlərin üstün gözlərdir ki, xeyir işlərdə çalışan gözlərdir onlar. İmam Hüseyn ə.sələm isə buyurub ki, zillətlə yaşamaqdansa izzətlə ölmək yaxşıdır. İmam Səccəd ə.sələm buyurub, La ilahə illallah mənim möhkəm qalamdır. Kim bu qalaya daxil olsa Allahın qəzəb odunu söndürər. İmam Məhəmməd Bağır buyurub, hansı kəs ki dünyasını ahirətinə, ahirətini isə dünyasına görə tərk edən kəs bizdən deyildir. İmam Cəfər Sadiq isə buyurub ki, ahirət günü kim 40 hədis bilərsə, onun işi ahirətdə yüngül olar. İmam Musa-i Kazım ə.sələm buyurub ki, hər gecə özünü hesaba çəkməyən kəs bizdən deyildir. İmam Rıza ə.sələm isə buyurub, ən böyük əyib odur ki, özündə olan əyibi başqasında görəsən. İmam Cavad belə buyurub, şükür edilməyən nəymət bağışlanmayan günah kimidir. İmam Məhəmməd Hadi belə buyurub ki, Bu dünyada insanlar var dövlətləri ilə, öbürsü dünyada isə öz əməlləri ilə yoldaş olacaqlar. İmam Həsən Əskəri isə belə buyurmuşdur. Bir dənə İmam Zaman Ağadan deyim, sonra keçərik Allah İmam Həsən Əskəri. Şükür səcdəsi ən lazım, ən vacib və müstəhəbdəndir. Müsibət görmüş insanın yanında şadlanmaq yaxşıdır. Allahumma salli ala Muhammad wa ali Muhammad. Acil fələcəhum. Hacının sualı 14 dənə İmam Zaman ağa barəsində idi hədis. Amma hədiyyə sahibi deyib, əgər hədisləri 14 dənə hədisi düzdürsə, qəbul eləyəcəm ondan, 14 məsumdan hədis dedi. Qəbul elədi, bilməm, hacı o yaxşı deyildi, qəbul eləyirik, hədisin bir yox. Hacı qəbul elədi hədisi, hədiyyə sahibi kimdirsə, inşallah, o hədiyyəni inşallah Məşhədə göndərər. Məşhəd hədiyyəsi yenə var 14 hədis üçün. 14-dən endirək 5 hədis İmam Zaman haqqında. 5 hədis İmam Zaman haqqında, bunu fikirləşin, amma köməkləşmədən kim gəlib desə. Bir dənə də hacının sualı var, inşallah. Bu da Kərbəla səfəridir, Ərbəyində. Bu günləri maşallah olsun, Kərbəla səfərləri çoxdur. Ərbəyində Kərbəla səfəridir,
İndi bunu da deyim, o Ərbəyində Kərbəla səfəri müsibət səfəridir inşallah. Hazırlasın, hazır sualı verəcək inşallah. Kim cavab versə hazırlaşsın inşallah Ərbəyində getmək, ya Allah. Yenə də xahiş edirəm hacıdan ki, diqqətli olsun. Kim ilk reaksiya veribsə, onları diqqət eləyək inşallah. Nurani İslam tarixinin ən ciddi səhvələrindən biri İslamın yayılma dövrünə düşür və İslam yayılan dövrlərdə də çox maraqlı hadisələr baş verirdi. Onlardan da biri bugünkü dövr üçün bizlər üçün ən ciddi mövzulardan biri olan budur ki, 12-ci imamımızın əziz anası və hamımızın çox sevdiyi hanım Nərgiz, hatun Nərgizdi. Sual nədir? Sual budur ki, təbii adını soruşmuruq, onu hamı bilir. Sual bundan ibarətdir ki, bu hadisə ümumiyyətlə daha kamil halda kim desə o baş verənin ki, necə nəhayətdə imam, 12-ci imamımızın anası olaraq gəlib çıxan mərhələyə qədər ki, o baş vermənin bütün hissələrini kim işarə eləsə, biz qabullayacağıq inşallah. Buyurun. Deməli, rəvayətdə var ki, İmam Zaman Əleyhisselam anası, xanım Nərciz xanım Vizantiya dövlətindən, o vaxt ki Vizantiya dövlətindən, o ki müharibələr vaxtı işğal olunmuş əsirlərin kərvanında, xanım Nərciz də o kərvandan gəlir. İmam Musa Kazım Əleyhisselam bu yuxu vasitəsilə ağada, yəni oğlada olan qeyb ilmi vasitəsilə ağa əmr eləyir ki, o əsirlərin içərisindən o xanımı onun yanına gətirsinlər. Yəni ağaya o, İmam Həsən Əsgər Əleyhisselam, yəni ağaya o lütf, həmin də xanım Nərciz Əleyhisselam, Həzrət İsa Əleyhisselam nəslindən olan bir xanımdır. Yəni onun nəslindən gələndir. Və bu elm vasitəsilə xanım Nərcizə bu məlumat verilir. Və bu xeyli bir yəni, rəvayətdir. Ola bilsin, bəzi istənilən deyəməyim. Xanım Nərciz də o rəvayətin həqiqətini təsdiqləyir. Yəni, şanson o məlumat verilmişdir. Və ona verilir, məlumat verilən sonra onları bilirlər ki, yəni həqiqət aşkar olur ki, onların bu mübarək ailəsindən elə bir şəxsiyyət gələcək ki, dünyanın, yəni hədisdə buyurulur kimi, bir gündə belə qalsa, yəni o gəlib ədaləti dünyada bərqərar eləyəcək. Necə İmam Zaman Əqəli özü buyurub ki, yer özü heç vaxt hüccətsiz qalmayacaq, istər hüccət gizli olsun, istər aşkar olsun. Böyle. Ya Allah, hacı təsdiqləyir cavabı ki, hədisin rivayətin mətni olaraq və məqsəd də buyuruyor. Tarixi mətnlərdə, qeyri-islami tarixi mətnlərdə də tələbəlik dövründə bəndə diqqət eləmişdim, araşdırmışdım. Doğrudan da həmən illərdə qeyri-islami mənbələr də deyir ki, Rum imperatorunun ailəsindən əsir düşənlər olub və o bu hadisənin bizim buyuruşlarda olan kimi xristiyan mənbələrində olan tarixi mənbələrdə təsdiqləyir. Qardaşımız da böyük bir hissəsini sualını cavablandırdı. Allah qəbul eləsin inşallah. Qardaşımızın adı nə idi? Rəşad. Rəşad qardaşımız bu sualın qalibi oldu inşallah. Ərbəyin ziyarətinə piyada inşallah. Nəcəfdən Kərbəlaya qədər hissəsində piyada inşallah gedərlər. İnşallah. Burada qədər idi. İmam Zaman ağa barəsində 5 hədis deyib Məşhədə getmək istəyəndə ki, 5 hədis dalbadal İmam Zaman ağa barəsində. Hələ bir 10 dənəyə yaxın hədis biz demişik burada hələ söhbətlərin əsnasında. 5 hədis bilirsən İmam Zaman ağa barəsində. Ya Allah.
Bismillahirrahmanirrahim. İmam Zaman Aleyhisselam buyurmuştur. Eğer birbirinize kömek etmeseydiniz, yeryüzünde herkes helak olardı. İmam Zaman Aleyhisselam buyurmuştur. Eğer biz sizi dua etmeseydik, zalimler sizin kökünüzü keserdi. İmam Zaman Aleyhisselam buyurmuştur. Susuzlar suyu gözlediği kimi siz de benim zuhurumu gözleseydiniz, ben çoktan gelerdim. İmam Zaman Aleyhisselam buyurmuştur. Eğer benim zuhurumun tezleşmesini isteyirsinizse, hanım Zeynep'im Allah'a an verin. Balaca qardaşımız 4 dənə hədis İmam Zaman ağanın özündən dedi. Çox gözəl bir addım idi. Allah saxlasın. 4 dənə hədisi İmam Zaman ağanın özündən bilməyi biz bunu 10 dənə hədis olaraq qəbul edirik. Sən də inşallah məşhur tutdun. Əhsən, bu balaca balaya adın nə idi? Rəsul. İnşallah adından böyüyəsən. Təşəkkür edirəm həm axsaqqalımız, böyüyümüz Hacı Adil əmidən, həm böyük qardaşımız Hacı İlqar cənablarından. Çox sağ olsunlar. Düzdür, Hacının verdiyi suallardan işçinin cavabını mən özüm də bilmirdim. Burada öyrəndim, əlhəmdülillah, bu mövludun bərəkətindən öyrəndim. İnşallah Heydər Şərrar, İlahi Nəğmələr qrupu mövludu davam edəcəklər, oxuyacaqlar, feyziyab edəcəklər bizi. Salavat zikr eləyək Muhammed və Ali Muhammedə. Ya Allah, Kərbəlayı, Kərbəlayı Zahid. Gəl qardaş, yox, xaric eləyirik, gəl. Ya Allah, Muhammed Ali, Muhammed Nur, ne salava zikr elə. Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah. Allah. Thank you.
olsun. İnşallah Səbələ bayramları. Gün o gün olsun ki, bu bayramı Ağamız İmam-ı Zaman Aleyhisselamla bahım qeyd edir. Bu arz edilir xatir Peyğəmbər Ali Peyğəmbərə. Ucalı sələvat. Dön gel gözümün nuru bu gözler seni gözler. Dön gel gözümün nuru bu gözler seni gözler. Yollarda koyulur seni gözler. Sen gitmiş sana sus kalan bir de kamindir ya Mola. Sensiz gamini kalbim azizler, seni gözler, seni gözler. Gel çat bizim imdadımıza ey son ümidimiz. Hasretle bakıp yollara gözler seni gözler. Senden utanıp gizlenecek ayrı gözeller. Ama ne kadar var ise düzler seni gözler. Masum meleğim gel yine sen varını dindin. Şiirin mezeli sevgili sözler seni gözler. Allah'ın şakvan eyley, bagiyyat
Sultan Şefkat eyle. Edrikne, edrikne, lebbeyk ya Rabbi. Edrikne, edrikne, lebbeyk ya Rabbi. Ya Hüccet Allah, ya Hüccet Allah. Kerbela'dan ağlan, gözyaşı da ümman. Kerbela'dan ağlan, gözyaşı da ümman. Verdik kurban, Heyder kız Zeynep. Verdik kurban, Heyder kız Zeynep. Zeynep, Zeynep, ya Zeynep, Zeynep, Zeynep. Ya Zeynep, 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 Zeynep. Ya Zeynep, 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 Heyder kızı Zeynep. Ah, Zeynep, Zeynep, Heyder kızı Zeynepleri korusun inşallah. Her zikruhu son secdede ya Rab yeri vermez. Her zikruhu son secdede ya Rab yeri vermez. Min meş'el asılsa göğe kökeb yeri vermez.
Çox qız bu cahanda ucalıb baş, adı Zeynəb. Çox qız bu cahanda ucalıb baş, adı Zeynəb. Qızlar hamı Zeynəb, ola Zeynəb yeri verməz. Qızlar hamı Zeynəb, ola Zeynəb yeri verməz. Allah bütün Zeynəbləri, Həsənləri, Hüseynləri, Zəhraları qorusun inşallah. Çəkən qəm heyranıdır Məryəm. Dünyada çəkən qəm heyranıdır Məryəm. Zəhraya da həmdəm Heydər qızı Zeynəb. Zəhraya da həmdəm Heydər qızı Zeynəb. Zeynəb, Zeynəb, ya Zeynəb, Zeynəb, Zeynəb. Ya Zeynəb, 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 Zeynəb. Ya Zeynəb, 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 Heydər qızı Zeynəb. Zeynəb, Zeynəb, Heydər qızı Zeynəb, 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 Zeynəb,
qeyrəti səndə, Əlinin qeyrəti səndə, Bətulun ismeti səndə, Bətulun ismeti səndə, Şücaət kanısan Zeynəb, İmamət hikməti səndə, Şücaət kanısan Zeynəb, İmamət hikməti səndə. Mübarək qərar versin. Gələn inşallah İmam Zaman ağanın özünün yanında mövludu keçirməyi və bunu da dua etmək bizə vacibdir ki, inşallah bu cür məclisləri Qarabağ torpaqlarında keçirdək inşallah. İşğal olan torpaqlarda fərq etməz Azərbaycanda, Fələstində, Qüdsdə, Yəməndə, hər yerdə nə qədər işğal olan müsəlman torpaqları var. Allah tezliklə azad eləsin inşallah. İnşallah ki, məclisin sonudur. Çox xahiş eləyərdim elə böyüklərdən də, qardaşlardan, əzizlərdən. Bir haqqı İmam Zaman ağanın duasını oxuyacaq, ayaq üstə. Ağanın ehtiramını qoruyaq inşallah. Ağanın duasını oxuyaq. Qurbətən iləllah. Allahümmə salli ala Muhammedin və ali Muhammed. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وَلِيًّا وَحَافِزًا وَقَائِدًا وَنَاصِرًا وَدَلِيلًا وَعَيْنًا حَتَّى تُسْكِنَهُ أَرْضَكَ تَوَّابًا وَتُمَتِّعَهُ فِيهَا طَوِيلًا برحمتك يا أرحم الراحمين محمد علي محمد صلوات ذكر الله